İndi dinleyeceğimiz şergi isə diller əzbəri olan nəğmələrdən biridir. Söhbət musiqisi Ilza İbrahimovaya, sözləri isə Oktay Şamilə aid olan illərin sorağında veya bilməz adı mahnıdan gelir. Bu mahnını biz Flora Kərimovanın ifasında çox dinləmişik, sevmişik və əslində bəstəkar elə Flora xanım üçün bu mahnını yazıb. Amma ilk ifaçısı isə nəğmənin İlhamə Quliyeva olur. Məsələ bundadır ki, Flora xanım bir müddət ölkə xaricində yaşamalı olur və bu səbəbdən Elza İbrahimova onun üçün yazdığı iki mahnını fərqli ifaçılara təqdim edir. Sən yadıma düşəndə mahnısını İlmira Rəhimovaya, Bilməzim mahnısını isə İlhamə Quliyevaya. Flora xanım vətənə qayıdandan sonra Sən yadıma düşəndə mahnısına müraciət etmir, amma Bilməzim mahnısını 1989-cu ildə elə bir ifa edir ki, illər keçir, hələ də ürəklərdə, qəlblərdə həmin nəğmə onun ifasında səslənir. Birlikdə dinləyək. Eşkimiz ilə bu qədər Məhəbbət qürbətə gedərmi? Bilməzdim, bilməzdim, bilməzdim. Eşkimiz ilə bu qədərmi? Məhəbbət qürbətə gedərmi? Bilməzdim, bilməzdim, bilməzdim. Eşkimiz pərən pərən, inandım ayrılığa, inandım ayrılığa, inandım ayrılığa. Eşkimiz elə bu qədərmiş, məhəbbət qürbətə gedərmi? Bilməzdim, bilməzdim. Eşkimiz elə bu qədərmiş, məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, Bilmezdim, bilmezdim.
eşkimiz peren peren. İnandım ayrılığa, inandım ayrılığa, inandım ayrılığa.